Prezident İlham Əliyev Dünya İqlim Fəaliyyəti Sammitinin açılış mərasimində iştirak etdi. Məktəblərdə tibb məntəqələri fəaliyyət göstərirmi? İTV Xəbərin araşdırması. Moskvada əslən Azərbaycandan olan iş adamlarına məxsus Sadovod bazarında güclü yanğın oldu. Satıcılar təşviş içində. Məşhur 8-ci kilometr bazarı bağlanır. Bu barədə bizim doğrudan da elə bir məlumatımız olsaydı, əvvəlcədən biz özümüz cəmaatı məlumatlandırardı, marifləndirərdik ki, belə bir şey olacaq. Amma belə bir şey, gecə məni də evdə yatmağa qoymuyurlar. Elə o zəng gəlir, bu zəng gəlir, hamı soruşur. Gədəbəy ağ örpəyə büründü. Turistlərin ən çox üst tutduğu kəndlərdən reportaj İTV Xəbərdə. Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Birləşmiş Ərəb Əmirliklərinin Dubay şəhərində BMT-nin iqlim dəyişikliyi üzrə çərçivə konvensiyasının tərəflər konfransının 28-ci sessiyası COP28 çərçivəsində təşkil olunan Dünya İqlim Fəaliyyəti Sammitinin açılış mərasimi keçirilib. Prezident İlham Əliyev tədbirdə iştirak edib. Birləşmiş Ərəb Əmirliklərinin prezidenti Şeyh Məhəmməd bin Zayed Əl Nəhyan və BMT-nin baş katibi Antonio Guterres dövlət başçısını qarşılayıblar. Hörmətli tamaşaçılar, indi sammitin açılışının keçirildiyi Dubay şəhərinə bağlanırıq. Əməkdaşımız Fikrət Doluxanov canlı bağlantıda ən son məlumatları çatdıracaq. Salam Fikrət, buyurun, eşidirik sizi. Axşamınız xeyir Nərmin, sizi və tamaşaçıları buradan bir daha salamlayıram və bundan öncəki efirdə də bildirdiyim kimi konfransın əsas hissəsi artıq bitib, bugünlük plenar iclaslar və çıxışlar artıq tamamlanıb. Gün ərzində olan əsas maraqlı çıxışları sizə çatdırmaq istərdim. Bugün kifayət qədər çoxlu sayda siyasi bəyanatlar oldu. Yəni, konfransın birbaşa gündəliyinə aidiyyatı olmayan çıxışlardan söhbət gedir. Hindistanın artıq özünü bir müddət Bharat kimi təqdim edən Hindistanın başnaziri Narendra Modi çıxış etdi və bildirdi ki, iqlim dəyişikliklərinin əsas səbəbkarları varlı ölkələrdir. Çünki onlar resursları düşünmədən istifadə edir. Çünki onlar industrial inqilab, sənaye inqilabı başlayandan bəri istifadə etdiyi resurslara hesabat vermir və nəticə etibarilə bütün planet, bütün ölkələrin iqlimi zərbə altında qalır və məhz buna görə də əsas məsuliyyəti onlar öz üzərlərinə götürməlidir. O, bütün dünya ölkələrini, ümumiyyətlə, bütün ölkələrin cəmiyyətlərini bu ideya ətrafında planetimizi və iqlimimizi qorumalı olduğumuz ideya ətrafında toplaşmağa, cəmləşməyə çağırdı və eyni zamanda növbəti, yəni 29-cu konfransın Yeni Dehli şəhərində keçirilməsi çağırışı ilə çıxış etdi. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan öz çıxışı ilə diqqət cəlb etdi. O, Fələstinin İsrail probleminə toxunmuş oldu. O, qeyd etdi ki, düzdür, bu konfransda ölkələr daha çox iqlim problemlərini müzakirə edir və dünya qarşısında duran təbii çağırışlara cavab axtarır. Lakin dünya olaraq, dünya ölkələri olaraq biz Fələstində baş verən fəlakətə göz yuma bilmərik və İsrailin apardığı müharibə nəticəsində Fələstində artıq 16 mindən çox insan qurban olub və bu rəqəm artmaqda davam edir. O, bütün dünya ölkələrini məsələlərə təzyiq göstərməyə çağırdı və təcili olaraq humanitar atəşkəsin davamlı şəkildə təmin edilməsinə çağırdı. Bundan öncə artıq İsrail prezidenti İshak Herzogun Birləşmiş Ərəb Əmirliklərinin prezidenti ilə görüş baş tutmuşdu. Orada daha çox İsrailli əsirlərin azad edilməsi məsələsinə toxundu. Həmçinin İordaniya kralı, kral Abdullah da İsrail-Fələstin münaqişəsinə toxunmuş oldu. O da təxmini Rəcəb Tayyip Erdoğanın çıxış etdiyi həmin fikirlərlə bölüşdü və həmin fikirlərə həmrəy oldu. Bildirdi ki, dünya ölkələri təbii fəlakətlərlə yanaşı, Fələstin ərazisində baş verən fəlakətlə də mübarizə aparmalıdır və təcili olaraq humanitar ətəşkəsin davamlı şəkildə bərqərar olunması istiqamətində addımlar atmalıdır. Birləşmiş Krallığın başnaziri Rishi Sunak daha bir açıqlama ilə yadda qaldı. O, bundan öncə 2 milyard dollar vəsaitin ayrılması barədə çıxış etmişdi. Eyni zamanda o bildirdi ki, Birləşmiş Ərəb Əmirliklərinin Mastar və Almaniyanın RWE şirkətləri Birləşmiş Krallıqda yeni
bərpa olunan enerji ideyası ətrafında tikiləcək şəhərciyin inşasına 11 milyard dollardan çox vəsait ayıracaqlar və dünən axşam saatlarında açıqlanan iqlim dəyişiklikləri ilə mübarizə fonduna artıq İspaniyada vəsait ayırmış oldu. İspaniyanın baş naziri Pedro Sánchez bildirdi ki, onun ölkəsi 20 milyon dollar vəsait ayırmağa hazırdır. Bununla da artıq ümumi ayrılan vəsaitlərin həcmi 620 milyon dollara çatdı ki, bu kifayət qədər böyük məbləğdir və bildiyiniz kimi bu vəsaitlər əsasən inkişafda olan ölkələr üçün nəzərdə tutulub ki, onlar iqlim dəyişiklikləri ilə və qlobal istiləşmə ilə mübarizəni daha effektiv apara bilsinlər və görünür ki, bu ayrılan vəsaitlərdən və ümumiyyətlə yatırım təkliflərindən ilk yararlanacaq ölkələrdən biri Vyetnam olacaq. Vyetnamın baş naziri öz çıxışında bildirdi ki, onun ölkəsi 11 milyard dollardan çox vəsait cəlb etmək fikrindədir və bu məqsədlə həm dünən yaradılması açıqlanan, həm də ki, bugün Birləşmiş Ərəb Əmirliklərinin prezidentinin yaradılması barədə açıqlama verdiyi fondun vəsaitlərindən istifadə etmiş olacaqlar. Eyni zamanda Olaf Scholz, Almanya kansleri, maraqlı bir təşəbbüslə çıxış etdi və təşəbbüsü tamamlamış oldu. Artıq bir müddət ki, bu təşəbbüs, belə demək olarsa, havada var idi. 36 ölkəni birləşdirən iqlim klubu yaradıldı və bu klubun əsas məqsədi elə əslində bir qədər öncə bildirdiyim ideya ətrafındadır ki, daha varlı, daha imkanlı ölkələrin vəsaitlərindən istifadə edib inkişafda olan ölkələrə iqlim dəyişikliyini və qlobal istiləşmə ilə mübarizəni daha effektiv aparmasına dəstək bildirsinlər. Avropa Komissiyasının prezidenti Ursula von der Leyen də bununla bağlı çıxış etdi və bu təşəbbüsü tam olaraq Avropa İttifaqı olaraq dəstəklədiklərini açıqladı. Sabah plenar iclaslar davam edəcək və biz düşünürük ki, daha da çox maraqlı açıqlamalarla yadda qalacaq tədbirin ikinci günü. Bizlik bugünlük bu qədər. Sabah sizə əlavə məlumatlar ötürmək ümidiyle. Buyurun, Nərmin. Təşəkkür edirik, Fikrət. Dünya liderləri sammit çərçivəsində beynəlxalq ictimaiyyətə müraciətlər ünvanlayıblar. Həmçinin iqlim dəyişiklikləri ilə bağlı mübarizədə kritik addımların atılmalı olduğu vurğulanıb. Dünya 2,7 dərəcə istiləşməyə gedən fəlakətli bir yolda irəliləyir. Qlobal temperatur artımını 1,5 dərəcəyə qədər məhdudlaşdırmaq üçün 2030-cu ilə qədər emissiyaların 45% azaldılması vacibdir. BMT-nin baş katibi Antonio Guterres Dünya İqlim Dəyişikliyi üzrə konfransda beynəlxalq ictimaiyyətə səsləndi. Biz yanan planeti alov saçan xortumla xilas edə bilmərik. Biz bərpa olunan enerji mənbələrinə düzgün keçidi sürətləndirməliyik. Bunun üsulu isə məlumdur. 1,5 dərəcəlik həddi yalnız qalıq yanacaqların yanmasını dayandırsaq mümkünə çevirə bilərik. Nə azaltmaq, nə də çoxaltmaq lazım deyil. Sadəcə bu keçidi müəyyən vaxt ərzində mərhələli şəkildə təmin etməliyik. Qlobal birjalar nəinki buna öhdəlik götürməli, həm də 2030-cu ilə qədər bərpa olunan mənbələri 3 qat, enerji səmərəliliyini isə 2 qat artırmağı və hamını təmiz enerji ilə təmin etməyi öhdəsinə götürməlidir. İqlim dəyişikliyi problemi mesaj qutusuna gələn hər hansı bildiriş deyil. İqlimimizi qorumaq bizim üçün ən böyük sınaqdır. Bəşəriyyətin taleyi bugün bizdən asılıdır. And so I urge you to live. Humanity's fate hangs in the balance. Konfransda çıxış edən Böyük Britaniya kralı 3-cü Charles iqlim dəyişikliyi ilə mübarizədə həqiqi çevriliş yaradacaq addımların atılmalı olduğunu vurğulayıb. We are carrying out a vast, frightening experiment. Biz təbiətin öhdəsindən gələ bilməyəcəyi ekoloji vəziyyəti bir anda dəyişdirmək üçün sürətli, əhatəli və riskli bir təcrübə həyata keçiririk. Sıfır karbonlu gələcəyə can atarkən təbiətə müsbət təsir etmək üçün birgə çalışmalıyıq. Bu, ümumi ümidimizi yaşatmaq naminə qaçırılmayacaq fürsətdir. Təbiətlə aramızdaki harmoniya qorunmalıdır. Dünya bizə məxsus deyil, biz onun parçasıyıq. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken çıxışı zamanı dünyada 100 milyonlarla insanın açlıqla mübarizə apardığını xatırladaraq, məsələnin mahiyyətini bir daha vurğulayıb. Dünyada 700 milyon insan qida çatışmazlığından əziyyət çəkir. Bu, ciddi problemdir və bu gedişlə vəziyyət daha da pisləşə bilər. Artan əhali sayı 2050-ci ilə qədər ərzağa qlobal tələbatın təxminən 50% artması deməkdir. İqlim böhranının dərinləşməsi isə həmin dövrdə məhsuldarlığın 30%-ə qədər azalması deməkdir.
crop yields could drop. Qeyd edək ki, əsas mövzuları təmiz enerjiyə keçid, iqlim maliyyələşməsi, təbiət əsaslı həllər, sosial inklüzivlik və digər məsələləri əhatə edən beynəlxalq sammit dekabrın 12-sinə dək davam edəcək. Ümumi investisiya dəyəri 260 milyon manatdan çox oran Qaradağ Günəş Elektrik Stansiyasının istifadə verilməsindən sonra növbəti hədəf Neftçala, Bilasuvar, Abşeron və Qaradağ ərazilərində alternativ enerji sahəsinin inkişafıdır. Artıq bununla bağlı Səudiyyə Ərəbistanı şirkətləri ilə müqavilələr də imzalanıb. Abşeronda 240 megavatlıq külək, Biləsuvar və Neftçalada isə müvafiq olaraq 445 və 325 megavatlıq günəş elektrik stansiyaları istifadəyə veriləcək. Sözügedən ərazilərin xarici investorlar üçün cəlb edici olması da səbəbsiz deyil. Seçilən ərazilərin bol günəşdə olması ilə yanaşı, İstər əraziliyin yüklülüyü deyək və yaxud da ərazilərin kənd təsərrüfatına yararlı olmaması, bu kimi faktorlar nəzərə alınaraq həmin ərazilər seçilir. Külək elektrik stansiyasına gəlincə, bildiyiniz kimi, Abşeron zaten əzəldən külək ilə zəngin olan bir ərazilərdir və külək elektrik stansiyasının qurulması üçün həmin ərazilərdə illik orta sürət minimum 6-7 metr saniyədən yuxarı olmalıdır. Artıq bu ərazilərdə də ilkin araşdırmalar nəticəsində müəyyən edilmişdir ki, həmin ərazidə küləyin sürəti, illik sürəti daha yüksəkdir. Yeni salınacaq stansiyaların ümumi enerji istehsalı potensialı Qaradağa nəzərən daha çox olacaq. Məsələn, təkcə Biləsuvar günəş elektrik stansiyası 220 min evə əhatə edə bilər. Ümumilikdə isə alternativ enerji sahəsinin inkişafı üçün yararlı olan ərazilər bunlar deyil. Naxçıvandan danışacaq olsaq, Muxtar Respublika il ərzində 500 milyon kilovat saata yaxın elektrik enerjisi istehsal edir ki, bunun da 43%-i bərpa olunan enerji mənbələri hesabınadır. Onda qeyd edək ki, Naxçıvanın Azərbaycanın enerji sistemi ilə əlaqəsi yoxdur və tamamilə öz daxili imkanları hesabına əhalini elektriklə təmin edir. Bu sahənin inkişaf etdirilməsində hədəf Türkiyə və Avropaya enerji ixracıdır. Hal-hazırda Azərbaycan, Türkiyə, Avropa enerji qovşağı yaradılır. Zəngəzur dəhlizindən və ya İran İslam Respublikasından keçməklə Cəbrayılda artıq bu işlər başa çatdırılır. Bu prosesin davam etdirilməsi və Naxçıvanda da müvafiq infrastrukturun yaradılması və gələcəkdə Türkiyə vasitəsilə əlaqələndirilməsi hal-hazırda planlaşdırılan tədbirlərdəndir. Habelə bu bərpa olunan enerji mənbələrinin hesabına elektrik enerjisi ixracı imkanlarının yaradılması da Naxçıvanın ümumi iqtisadiyyatının inkişafına da çox böyük təsir göstərmiş olur. Qarabağ və Şərqi Zəngəzura gəlincə həmin ərazilərin elektriklə təminatı onsuz da yaşıl enerji hesabına qurulur. Ötən dövr ərzində Qarabağda ümumi gücü 90 megavat olan 14 kiçik su elektrik stansiyası istifadəyə verilib ki, gələcəkdə daha 12-sinin quraşdırılması nəzərdə tutulur. Laçın, Kəlbəcər, Zəngilan və Tərtərdə istifadəyə veriləcək həmin hidroelektrik stansiyalarının ümumi istehsal gücü 105 megavat olacaq. Lokal antiterror tədbirlərindən sonra yenidən Azərbaycanın nəzarətinə keçən ərazilərdə isə ümumi istehsal gücü 75 megavat olan 6 su elektrik stansiyası istifadəyə veriləcək. Nərmin Kərim, Rüfət Əliyev, ITV Xəbər. Bugün Laçın rayonunun erməni işğalından azad olunmasından 3 il ötür. Prezident İlham Əliyev, Rusiya Prezidenti Vladimir Putin və Ermənistanın baş naziri Nikol Paşinyanın imzaladığı 10 noyabr tarixli üçtərəfli bəyanata əsasən Laçın dekabrın 1-də erməni silahlı qüvvələrindən təmizlənərək Azərbaycana qaytarılıb. Qeyd edək ki, Laçın 18 may 1992-ci ildə işğal olunmuşdu. İşğal nəticəsində 63.341 Azərbaycan vətəndaşı öz yurdundan didərgin düşüb, 300-dən artıq hərbçi, eləcə də mülki şəxs həlak olub və Azərbaycan ordusu sentyabrın 27-sindən başlayan əks hücum əməliyyatları nəticəsində 30 ilə yaxın işğal altında qalan torpaqlarımızı azad etməklə həm BMT Təhlükəsizliyi Şurasının yerinə yetirmədiyi missiyasını həyata keçirib, həm də tarixi ədaləti bərpa edib. Ötən gün Azərbaycan və Ermənistan rəsmiləri sərhədlərin delimitasiyası ilə bağlı növbəti dəfə görüş keçirdi. Qazaxla sərhəd ərazidə baş tutan görüşdə hansı məsələlər müzakirə olundu? Ermənistan tərəfi bu dəfə hansı qərəzdə açıqlaması ilə yadda qaldı? Əməkdaşımız Nərmin Kərimin sujetində. 30 noyabr Qazax-İcevan sərhədi. Azərbaycanla Ermənistan arasında sərhədlərin delimitasiyası ilə bağlı sadəcə 5-ci görüş. Öncəki görüşlərin nəticələrini, daha doğrusu nəticəsizliyini nəzərə alsaq, 5-ci görüşlə bağlı da böyük ümidlər yox idi. Əslində görüşdən bir gün əvvəl Ermənistan parlamentinin spikeri Alen Simonyanın ortaya atdığı iddialar çox şeydən xəbər verirdi. Bu görüşə Ermənistan əvvəldən də görüş xatirinə görüş üçün gedirdi. Sülhü danışıqları imitasiya etmək xatirinə gedirdi. Biz bunu
Ermənistan parlamentinin sədri Alen Simonyanın görüş ərəfəsində səsləndirdiyi absurd fikirlərdə də açıq şəkildə gördük. Çünki görüş ərəfəsində bir ölkənin parlament sədri görüşə getdiyi dövləti əsasız olaraq 31 kəndi tam olaraq və ya qismən işğalda ittiham edirsə, bu artıq növbəti keçiriləcək görüşün səmərəsiz başa çatacağı ilə bağlı real məlumatları səsləndirirdi. Xüsusilə danqılablarla bağlı səsləndirilən fikirlər də reallığı əks etdirmir. Baxmayaraq ki, o Azərbaycan deməli anklavlarının ərazilərinin çox kiçik olmasından söhbət gedir və buna müqabilində Başkəndlə bağlı iddiasını irəli sürür, amma Azərbaycan ərazilərinin anklavlarının ərazisi 124 kvadrat kilometr təşkil etdiyi halda Başkənd 40 kvadrat kilometr təşkil edir ki, bunları heç bir halda müqayisə etmək mümkün deyil. Mahiyyət etibarilə bu da beynəlxalq ictimaiyyətin diqqətinin yayındırılmasına xidmət edir. Elə Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyanın ATƏT ölkələrinin Xarici İşlər Nazirləri Şurasının Skopyada keçirilən iclasında çıxışı zamanı səsləndirdiyi fikirlər də dünya ictimaiyyətinin diqqətini yayındırmağa xidmət edirdi. Qısacası Mirzoyan iddia edir ki, Azərbaycan sülhdə maraqlı tərəf deyil. Bu da məqsədyönlü şəkildə deməli, səsləndirilən iddialardır. Çünki indiki şəraitdə Ermənistan Rusiya ilə Qərb arasında yaranmış iddialardan öz mənafeyinə uyğun istifadə etməyə çalışır. Mahiyyət üzrə ondan ibarət ki, Azərbaycan 44 günlük müharibədən sonra özünün suveren hüquqlarını əraziləri üzərində bərpa etdikdən və antiterror tədbirlərindən sonra Qarabağ erməniləri üzərindən Azərbaycana təzyiq imkanları məhdudlaşıb. Və indiki şəraitdə Ermənistan yeni, artıq zəmanətçi kontekstindən ölkəmizə təzyiq imkanları əldə etməyə cəhd göstərir. Qazax-İcavan sərhədində 3 saat davam edən görüşdə sadəcə komissiyanın birgə fəaliyyəti haqqında əsasnamə layihəsinin hazırlanmasının başladılması, bu tip görüşlərin intensiv xarakter alması və sayca 6-cısı olacaq görüşün tarixi eləcə də yerinin müəyyənləşdirilməsi haqqında razılığa gəlindi. Nərmin Kərim, Kamran Namazov, Qadir Əliyev, İTV Xəbər. Davam edirik. Sabirabadda 1 yaşlı uşağın qızılcadan öldüyü bildirilir. Az yaşda dünən axşam saatlarında Sabirabad rayon mərkəzi xəstəxanasının təcili tibbi yardım şöbəsinə yerləşdirilib. Xəstə ilkin müayinə olunduqdan sonra ona qızılcanın ağırlaşmış forması, kəskin tənəffüs və ürək-damar çatışmazlığı diaqnozu qoyulub və reanimasiya şöbəsinə yerləşdirilib. Həkimlərin səylərinə baxmayaraq az yaşda dünyasını dəyişib. Peyvəndlərin aparılmasına baxdıqda, digər peyvəndlərin aparılması ana evlər, valideynlər tərəfindən imtina edilmişdi. Doğum evində olarkən hepatit və hepatit peyvəndi vərəm əleyhinə də peyvənd olunmuşdu. Qızcığa qarşı peyvəndin aparmamana səbəb evdə həm qızcığı bu uşağın valideynlərin imtinası, bir də evdə əlavə 2 dənə qızcığalı uşaq olmağını deyirlər. Payız mövsümündə uşaqlar arasında xəstəliklərin artması və son zamanlar qızılca xəstəliyinin yayılması bir daha məktəblərdə tibb məntəqələrinin olmasını gündəmə gətirdi. Bəzi məktəblərdə tibb məntəqəsi var, amma zəruri müdaxiləni etmək üçün ya dərman vasitəsi çatmır, ya da ümumiyyətlə tibb bacısı yoxdur. Məsələni Elmira Seyfəddin qızı araşdırıb. Nazirlər Kabinetinin təhsil müəssisələrində iaşə və tibbi xidmətin təşkili qaydası və normalarında qeyd olunub ki, hər bir təhsil müəssisəsi tibb xidmətinin təşkili üçün müvafiq sayda otaqlar və avadanlıqlar ayırır və tibb xidməti təhsil müəssisəsinin iş qrafikinə uyğun şəkildə təşkil edilir. Prosesin hansı formada icra olunduğunu öyrənmək üçün yollandıq paytaxtdakı məktəblərdən birinə. Məsələn, Nəsimi rayonu 8 nömrəli məktəbdə şagirdlərə ilkin yardım göstərilməsi üçün tibb məntəqəsi də var, tibb bacısı da. Məktəbin tibb məntəqəsi səhər saat 8-dən günorta 2-yə kimi fəaliyyət göstərir. Tibb məntəqəsinə yaxınlaşan uşaqlar müayinə olunur, hər hansı bir narahatçılığı varsa. Əsas temperatur, özündə narahatçılıq, baş ağrıları, əzilmə, yıxılma, onlarla müraciət eləyəndə müayinə eləyirik, valideyninə əlaqə saxlayıb, lazımi tədbirləri görüb evlərinə yola salırıq. Təəssüf ki, bəzi məktəblərdə tibb məntəqəsi olsa da həkim yoxdur. Qızılcadan vəfat etdiyi deyilən 4-cü sinif şagirdinin oxuduğu 195 saylı məktəbdə 3 növbəli olsa da bir nəfər də olsun həkim yoxdur. Yaxın köçə ərzində tibb bacı fəaliyyət göstərmir və bu təyinat yerli tibb müəssisələri tərəfindən, yerli xəstəxanalar tərəfindən təyinat verilir. Biz hər tədrisin əvvəlində rəsmi şəkildə müraciət edirik. Eyni zamanda məlumatı rayon gigiyena və epidemiologiya mərkəzinə vermişik. Onlar da sağ olsunlar bizə dəstək olaraq
Bizim məlumatımız əsasən adət üzrə məlumatlar verilmişdir. Təəssüf olsun ki, bugünə qədər həkim təyinat olmamışdır. Ekspertlər hesab edir ki, məktəblərdə tibb məntəqələri məktəbin iş saatına uyğun fəaliyyət göstərməlidir. Xarici təcrübədə bunu şahid oluruq ki, ümumiyyətlə bütün məktəblərdə, həm dövlət məktəblərində, həm özəl məktəblərdə mütləq şəkildə tibb məntəqələri və həkim olur, bir həkim və tibb bacısı olur. Elm və Təhsil Naziri də, Səhiyyə Naziri də bircə olub, həm məktəbdə təhsil ocağında tibb məntəqəsini təşkil etməlidir və bundan əlavə olaraq da həmin tibb məntəqəsində həkimin, tibb bacısının olması üçün mümkün şəraiti yaratmalıdır. Məsələ ilə bağlı təbibdən şifahi olaraq bildirildi ki, məktəblərdə tibb məntəqəsinə həkim eləcə də tibb bacısı bir dəfəlik təhkim edilən zaman müəssisədə təhsil alan uşaq sayı və ərazi üzrə tibb müəssisələrinin ştatları nəzərə alınır. Məktəbə qədər və Ümumi Təhsil üzrə Dövlət Agentliyinin məlumatına görə isə təhsil müəssisələrinə təyin edilən tibb bacısı və həkimin işinə müvafiq poliklinikalar nəzarət edir. Bir şərtlə ki, tibbi personal olsun. Bəs Qaradağ rayonu 195 nömrəli orta məktəb niyə tibb bacısı ilə təmin edilməyib sualına isə təbibdən belə cavab verildi. Məktəb rəhbərliyi təhsil müəssisəsində həkimin olmaması ilə bağlı nə yazılı, nə də şifahi müraciət edib. Ümid edək ki, bundan sonra məktəbin mövcud problemi artıq öz həllini tapar. Elmira Səfəddin qızı Qadir Əliyev, İTV Xəbər. 8-ci kilometr ticarət mərkəzi ləğv olunub. Bu xəbər dünən bazarda işləyənlər üçün soyuq duş effekti verdi. Yüzlərlə insanın gəlir mənbəyi olan 8-ci kilometr bazarı həqiqətən bağlanırmı? Məsələni Hürri Əliyeva araşdırıb. Paytaxtın ən böyük bazarlarından biri kimi tanınır bura. İnsanlar arasında Vasmoy bazarı kimi tanınan bazardayıq. Məlumata görə isə bazarın bağlanması nəzərdə tutulur. Bəs bütün bunlar doğrudurmu, yaxud şayədirmi? Bu suallara isə cavab axtarmağa çalışdıq. Sözgedən bazar illərdir ki, fəaliyyət göstərir. Buradan minlərlə insan evinə çörək pulu aparır. İndi bazarın ləğv olunması məsələsi hamıdan çox burada işləyənlər məyus edib. Elə satıcıların narahatlığı da üzlərindən oxunurdu. Mən bir ildir işləyirəm burada. Elə deyirlər ki, bazar bağlanmasıdır. Dəqiq məlumat vermirlər. 5 ildir bazarda işləyirəm. Xeyr, məlumat yoxdur. Biz də eşitmişik elə. Ancaq hələ ki, bizdə məlumat yox. Eşitdim, Allah elə pis oldum ki, Allah pis eləməsin. Bazar rəhbərliyi ilə görüşüb deyilənlərin nə dərəcədə doğru olub-olmamasını aydınlaşdırmağa çalışdıq. Öyrəndik ki, deyilənlər yalandı. Nizami rayonunda yerləşən 8-ci kilometr ticarət mərkəzi fəaliyyətini davam etdirir. Sadəcə olaraq mərkəzin adı dəyişir. Yəni bundan sonra bazar 8-ci kilometr ticarət mərkəzi adı altında fəaliyyət göstərməyəcək. Sahibkarlar öz ticarətlərindən məşğuldurlar, işçilərimiz öz işindən məşğuldur. Bu barədə bizim doğrudan da elə bir məlumatımız olsaydı, əvvəlcədən biz özümüz cəmaatı məlumatlandırardıq, mariflendirərdik ki, belə bir şey olacaq. Amma belə bir şey gecə məni də evdə yatmağa qoymuyorlar. Elə o zəng edir, bu zəng edir, hamısı uçur. İndi ona görə də deyirəm ki, belə bir şeydən nə bizim ərazidə ticarətlə məşğul olunlar, ya qeyriləri. Heç gün nə rahat olmasınlar. Əvvəlki fəaliyyətimiz öz yerindədir. 8-ci kilometr ticarət mərkəzi MMC 2000-ci ildə dövlət qeydiyyatına alınıb. Hazırda bazarın yeni adı ilə bağlı məsələlər müzakirə olunur. Xatırladaq ki, ötən gün Dövlət Vergi Xidmətinin Vergilər qəzetində 8-ci kilometr ticarət mərkəzi MMC-nin ləğv olunduğu ilə bağlı elan yerləşdirilib. Hürri Əliyeva, Zamin Səfquliyev, İTV Xəbər. Moskvada əslən Azərbaycandan olan iş adamları Qodnisanov və Zarah İliyeva məxsus Sadavod bazarında güclü yanğın olub. Alov 350 kvadrat metr sahəni əhatə edib. Yanğının söndürülməsinə 100-dən çox canlı qüvvə və 45 texnika cəlb olunub. Ərazidən 350 nəfər təxliyə edilib. 2 nəfərin xəsarət aldığı xəbər verilir. Yanğının səbəbi hələlik məlum deyil. İTV Xəbərdən bu saata çatdırmaq istədiklərimiz bu qədər. Yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.